Can Abdullah, mövludun mübarək olsun. Təbrik edirlər el oban, mövludun mübarək olsun. 12 il gözlədik səni, Rəbbim bizə lütf etdi səni. Gözlədik ana deməni, demədik güllərin sonsuz. Atan səninlə fəxr edir, anamsa oğul vay deyir, toysuz Abdullam vay deyir, Allahdan ona səbr olsun. İmam Hüseynimə boğuşan, misli Əli Əkbər olan, Qasim kimi toysuz qalan, mövludun mübarək olsun. Bu seyyidə qurban sənə, sözüm bitmir balam sənə, can Abdullam hay ver mənə, mövludun mübarək olsun, mövludun mübarək olsun. Və bir şeirimdə Abdullah'ın anası validə bacımız Məşəddən gələndə yazmışdım, Abdullah'ın ziyarətinə gedəndə istəyirəm onu da səsləndirəm. Can Abdullah, gül bağında solanım, körpə quzum, gəl başıma dolanım. Ananın gözünü yolda boyanım, nə tez doydum bu dünyadan Abdullah. 12 ilə cəhəlmə təsrətdə qaldı, gözəl bir gündə xoş müjdə aldı. Oğul sevgisini qəlbinə saldı, hardan bilsin sən gedəcən Abdullah. Validə ananın gözləri aydın, illər sonra balanı köksünə aldı. Amma sən də saydı, fələk də saydı, sən Hüseynə qurban getdin Abdullah. Göylərdən qara bulutlar keçdi, şəhid balam şəhadətini içdi, şəhadət şərbətin qeyrətlə içdi, Əbəlfəz əskəri İqid Abdullah. Yurdumun başında qara duman var, neçə-neçə evdə sönən çıraq var. Göylərə ucalan nalə, ahlar var, ananın ömürlük dağı Abdullah. Deyirəm, necə haqsızlıqdır bu, necə qeyrətdir, necə vicdandır bu, nahaqdan tökülən bir pak qandır bu, zalimlara qurban gedən Abdullah. Deyirəm, şəhidim, məqamın uca, bu qoca dünyanın yaşı da qoca, cənnət çiçəklərin sən buca-buca, zəhraya qonaq gedən Abdullah. Nəsihəti də qonaq eylədim, Məşəddə ağama sən salam dedin, anava cənnətin müjdəsini verdin. Bu məqamın mübarəkdir Abdullah, şəhadətin mübarəkdir Abdullah.